Musiqidən zövq aldığımız kimi, musiqi də bizə bir terapiya ola bilər. Yaxşı terapiya olar. Yaxşı musiqi, yaxşı da terapiyadır. Sərtizlər. Bugünləri, çərşənbə günündə, yel çərşənbəsində yaxşı, gözəl milli musiqilərin öz yeri, öz ləzzəti var. Bu məsələnin bugünkü proqramımızda feyziyyəb olacaqsınız. Milli musiqilərimizdən bolca dinləyəcəksiniz və bol informasiya. İnformasiya demişkən, terapiyalardan danışdıq. Digər bir terapiya növü var maraqlı, Rəşad. Bu da art terapiyadır. Yəni, mən sənə təklif edirəm ki, sən əsəb olduqda, birdən bizim burada əməkdaşlarımıza hirsləndikdə, o hirsini harasa boşaltmaq üçün sən məsələn gedib rəsm çəkə bilərsən. Sən o rəsmi təsəvvür edirsən necə olacaq? Orada nələr çəkiləcəyini sən təsəvvür edirsən belə olan halda? Yəni, sənin bax orada elə çəkdiklərindən, hətta istifadə etdiyin rənglərdən belə biz artıq sənin o iç daxilindəki olan o fikirlərini, düşüncələrin bax orada təcəssüm olunacaq. Başa düşdüm, mən tövsiyə eləmirəm ki, heç kim o rəsmi görsün, əziz dostlar. Elə özüm də baxmaq istəyirəm, amma indi art terapiyayla məşğul olmanın qaydasını öyrənmək istəyirəm. Görək bu insan psixologiyasına necə təsir göstərir. İnsanlar öz fikir və duyğularını müxtəlif şəkildə ifadə edirlər. Bu ifadə vasitələrindən geniş yayılanı rəsm çəkməkdir desək yanılmarıq. Psixoloqlar bu metodun insan psixologiyasına müsbət təsir etdiyini söyləyirlər. Gün ərzində 3-5 dəqiqədə olsa şəkil çəkmək faydalıdır. Ruhunuzda sakitlik etmək istəyirsinizsə, mütləq şəkildə bir balaca bir ağ kağız A4 götürərək və sizə yaxın olan rəngli boyaları götürərək, iç dünyanızda nə baş verirsə, sanki onun bir nağılını qurun. Həvəskar rəssamların çoxu daxili dünyalarını fırçaların köməyi ilə kağız üzərinə köçürmək və bununla da stresdən azad olmağa çalışırlar. Rəssamlıq sənəti elə bir sənətdir ki, adamı rahatlaşdırır, adamı sakitləşdirir. Əvvəl bir həvəs kimi yanaşırdım rəsmə, indi isə mənim üçün bir sənətdir. Hər zaman stresli vaxtlarımda müxtəlif cızmaqaralar edirdim və düşündüm ki, artıq bu cızmaqaraları daha profesionallaşdırmağın vaxtıdır. İndi fikirləşirəm ki, o həmin o cızmaqaralar mənim uğurumun başlanğıcıymış. Bəli, bəzən bu cızmaqaralar həvəskarlıqdan peşəkarlığa atılan ilk addım olur. Boyaların sehri onları öz ağuşuna alır. Ən çox sakitliyi sevən insanlar mavi rəngi sevirlər. Biraz bədbin rəng sayılsa belə, qara rəng bir çox insanı həm ruhən sakitləşdirir, həm də biraz beynində və xəyallarında olan bir çox aqresiyanı önə çıxardır. Uşaqlar üçün rəsmin bir ayrı bir önəmi var. Onlar boyayla və karandaşlarla işləməyi sevdiyi kimi, sevdiyi cizgi film qəhrəmanlarıdır, sevdiyi mənzərələrdir və hər hansı bir sevdiyi şeyləri çox gözəl bir şəkildə kağıza yansıdırlar və boyalarla işləyirlər. Həvəskar rəsmin yaşı yoxdur. Yəni, istənilən yaşda həvəskar rəsmlə məşğul olmaq olar. İnsanın qabiliyyəti və yaşı rəsmin bir aidiyyatı yoxdur. Çəkilən bu rəsimlər insanların iç dünyasından düşüncələrinə xəbər verir. Müxtəlif duyğuların rənglərlə ifadəsidir. Hisslərinizi daim azad ifadə edə bilib, sevgi ilə qalmağınız diləyi ilə Səkinə Hacıyeva, İlkin Məmmədov, Dili Səhər.